بسم الله الرحمن الرحيم وبه نستعين. اللهم صل على محمد وآل محمد. Biz hal-hazırda bu zona cümə məscidindəyik və qonağımız da, qonaq deyəndə gələ bu zona cümə məscidinin ən faal nümayəndələrindən biri, qədimən bizimlə Məşid Qərib məscidində Məhərrəm aylarında, cümə günlərində, ibadət vaxtlarda qədimən bizimlə həmkar olan, bir yerdə olan mömin qardaşımız Muxtar Əbazəroğlu. Allah tısın da rəhmət edəsin. Onu ilə əyləşmişik. İstəyirik biraz qədimdən, incilərdən, hikmətli sözlərdən. Çünki Muxtar qardaşımız mənim hörmət elədiyim ən birinci şəxslərdəndir ki, o həm hikmət əhlidir, həm mömindir, imanı vardır və ədəbiyyat bilir, tarix bilir. Ən əsası insanlıq, insanlıq nümunəsidir. Söz yox, hamımızda dərdli dərd var. Dərdsiz, ufarsız bir sözü var. Dərin dünya kesiyi birəm nə başı? Əgər başı, bəni Adəm nə başı? Bu dünyada qəmsiz, kədərsiz adam yoxdur. Əgər birdən desələr ki, vardır, gəli bir adam, bu adamdır ki, onun qəlbi xüsusəs olmasın. Ya başqa bir şairdən var, mən al dərdis, ən dərdil, əgər quyən, zəban suzət, və gəl pünhan kunan, tərsən, zəməğzi üstuxan suzət, münəccim qovqəbi bəxti mərə, əz burzi birun kun, ki mən kəm talayəm, tərsən, zəahəm asıman suzət. Çox gözəl bir beyt idi, tarslarında şirindir. Deyim ki, mənim bir dərdim var, mərə dərdiz, ən dərdil, ürəyimin dərinliyində mənim bir dərdim var. Əgər quyəm zəban suzət, əgər desəm dilim yanar, və gəl pünhan kunan, gəl gizlədim deməyim, tərsən zəməğzi östoxan suzət. Qorxuram ki, deməsən, içərdə sümüklərimin, çürmüklərimi yandırar. Münəccim, o münəccim də o göy elmini bilən adama deyirlər. Deyir, münəccim, kokəbi bəxti mərə əzburcu biruku, mənim bəxt ulduzumu bücdən çıxar, ulduzlar sistemindən çıxar bücdən. Ne üçün? Tərsən zəahəm, asıvan suzəm. Qorxuram ki, orada qalsa, qorxuram ki, ahından o bürcdə qalsa, göyləri yandırar dərdim. Ona görə biz Allah dərd verib, dəva da verib, səbir də verib. Yəni ki, amma məqsəd budur ki, insanlıq Allaha bəndə olmaq. Muxtar qardaşımızə söz verirəm, bizə bir ədəbiyyatdan, bir incəliklərdən danışsın. Bu Rəhman və Rəhim olan Allahın adı ilə o, bayaq Barış Tanqıcıdan qeyd elədik ona. Bələmsinə rəhmətlik Hafiz Şirazi deyirdi ki, bu klipi çəkirlər indikilər. Ancaq onlar elə çəkirlər ki, yazı ilə ki, adam oxuduqca faiz ayının, noyabrın ortasını götürür. Bir dörd barmaq xəzəl var yerdə. Bir söhbət ki, apesetkə deyirlər də. Bəli. Oturduğunuz zaman bülbül gəlir faizi bülbülü. Oradan biraz, oradan biraz, oradan biraz qonçular qaralıb. Bir şey tapa bilmir. Məşuqə tapa bilmir özünə. Bülbülün. Bəs orada abiz deyir ki, bu gəl ki, arzuların təməli olduqca zəifdir. Bunların həyata keçməsində təməlsiz şey, keçməsində yataq. Zəif. Bağda ver ki, ömrün günləri xərabəlikdən ibarətdir. Gürün xəndəsində yaydakı yördün açılıb, yolub, onun daimili yoxdur, əbədili yoxdur onda. Müvəqqəti şeylərdir bunlar. Necə insan həyatı özəyir. Ağlayırmış kim bilir, hələ ağlamağın yeridir. Orada bir Farsın dəlbət qərəvan çıxır. Biya ki, qəsb-i əməl səxt-i süst-i bünyadəst. Biya badə ki, əyyam-ı ömür bərbadəst. İşan-ı əhd-i vəfa nist, dər təbəssümə qol. Buna bülbülü müskin ki, cay-i fəryadəst. Bu, ümumiyyətlə, hafizdə onun falnaməsi var. Böyük alim adamların əlinə götürdüyü kitabdır. Onun kim adamlar, mənə kim adam deməzi. Ətrafınızı söhbət eləmək mənə üçün biz ağır. Yox, o ləzzətli bir qəşəkdir. O, əvvəlində deyir ki,
ey Hafiz-i Şirazi, bər mən nəzər əndazi, mən talib-i yek faləm, doğu qaşıq və hər razi. O sonra açılır, özü çox dəqiq deyir ha, o şey. O bilənlər bilir də, çox dəqiq deyir. İndi Allah rəhmət eləsin ki, belə söz sahiblərini, vaxtı ikən Teymurləyib, vaxtında yaşamış adam mı? Bəli, bəli. Vaxtı ikən, bunu da deyim ki, sözünə, yəni ki, müqabilində, qüvvət kimi, Sədi Şirazının da Gürcüstan əsərində, tam əvvəlində Sədi Şirazı yazır ki, bəs mən Gürcüstan əsərini başlayanda tezə başlamışdım. Gördüm ki, bir dostum gəldi yanıma, əlində bir təvər gül, ki, gül götürür. Mən də Gürcüstanı başlamışdım. O da bir bənd şeir yazır, yazır ki, deyir ki, neymə lazımdır gül tabaq tabaq, neymə lazımdır gül tabaq tabaq, gəl Gürcüstanına apar bir varaq. Gül 5-6 günə saralıb solar, amma mənim Gürcüstanım daim xoş olar, əbəd olar. Gülün ömrü veya deyən sözdür, 5-6 günün müvəqqətidir. Amma əsər, əsərdən hikmətdə bu daimidir. Çox sağ ol, minnətdaram, gözəl söhbətə görə təşəkkür edirəm.